22-ci testə gəldik. 22-ci testdə bizdən yenə e, cümlə tamamlamadı onu istəyir. Uh, she remembers burada which of these books she read. Aha, o, o yəni hansı kitabları oxuduğunu, yəni xatırlayır. Uh, Deməli bu doğrudur, burada problem yoxdur. Sonra gəlirik e, what was said about it uh, some days before. Nə yəni O haqda, bu haqda ə, əvvəl, yəni nə deyildiyini xatırlayır. What was said? Bu da məquldur, bu da doğrudur. Sonra who he was killed by? O kim tərəfindən öldürüldü? Bu da doğrudur, belə olmalıdı. Who? Mübtəda və xəbər. Sonra ə, gəldik 4-cü yəni cümləyə. Who was killed by in the accident? Burada yəni kim hadisədə öldürüləcək? Bay burada artıqdır. Yəni bay olmazdı. Ona görə səhvdir. The name of which she heard isə burada qadından sonra which niyə yazılıb? Ona görə səhvdir. 5-ci. 6-da why Jane has come for why Warsaw for olmazdı. Burada for varsa burada why olmaz. Yəni what for işlənir, amma why for işlənmir. Nə üçün mənasında. Məsələn, what for işlədə bilərdi amma why varsa for-a ehtiyac yoxdur, why gain has come. Ə, sonra 7-ci 7-ci də, yəni burada səf olur, çünki remember-dən sonra to gəlmir. Remember reading ə, olardı. Yəni burada to gələr. Amma bu mənada yox. Yəni she remembers ə, reading Moby Dick, yəni həyatımda həyatımda Yəni mən bidik ki, o oxuduğu zamanları, yəni xatırlır oxuduğunu, xatırlayır. Deməli, oxuyub ə, oxuyubsa, o proses baş veribsə, burada gerund işlənməli idi. Yəni remembers reading olardı. Amma to yoxdu. To, to nə zaman olar? Yəni edilməyən bir şeylər deyə, deyərsə. Məsələ, etməyi xatırlayır, yəni oxumağı xatırlayır. Oxumayıb. Amma biz tərcümədən anlayırıq ki, bu oxuyub həyatında. Ona görə ə, reading olmalı idi. Cavabımız 1 2 3. B variantı doğrudur. Demə 23-cü testdə yenə e, restatement testidir. Yəni cümləyə uyğun eyni mənalı cümlə istəyir. 1-ci I am likely to leave the office before he turns up. Yəni çox güman ki, o gəlməmiş ofisdən çıxacam. Burada likely çox güman ki mənasını bildirir, guman. Deməli bizə də lazımdır bu mənaya gələn bir e, cümləni tapaq. Burada da gözümüzə may well gəlir. Yəni o oh ə, axı, make possibility mənasını bildirir. O gələənə qədər yəqin ki mən ofisdən çıxmış olaram, yəni çıxaram. B variantı, yəni ona görə cavabımızdır. Digər variantların tərcüməsi A variantında deyir ki, o gələndən sonra ofisdən çıxmaq istərdim. C variantı deyir ki, yəni e, o qaydana qədər burada ofisdə gözləməliyəm, deyir. D variantı deyir ki, o qaydana qədər, yəni daqso I want to leave the office before yani o ə, gələndən, gəlməmişdən əvvəl mən ə, ofisdən getmək istəyirəm. Bu qətilik var, amma burada ə, ola bilsin deyir də. Possibility mənasına gəlmir bu, çox guman mənasına gəlmir. Yəni ə, adi feldən olub. İ e variantında da deyir ki, yəni o qayıtdanda məni ofisdə tapmayacaq deyir. Bu da yəni optimal B variantıdır. May well likely mənasını verir. Sinonimdir bir növ. 24-cü testdə ə, situasiya sualıdır. Situasiyaya uyğun ə, sonluq lazımdır bizə. Ə, və tərcümə edib ə, tapmaq lazımdır təbii ki. Deyir ki, sən yeni bir evə köçmüsən və ə, belə böyük bir orijinal bir şəkil axtarırsan, yəni qarşı, yəni giriş qapısına asmaq üçün və sənin bir dostun var ki, onun yaxşı zövqü var və incəsənət sahəsində, incəsənət dünyasında çoxlu dostları var. Sə və sən fikirləşirsən ki, sən sənə o kömək edə bilər və ona uyğun bir şey tapmağını istəyirsən, kömək istəyirsən və deyirsən. Nə deyə bilərsən ki, o, yəni optimal cavab versin. Məsəl üçün cavabımız E variantı bundan başlayaq. Deyir ki, if only would, uh, you you had um, That looks tip and I open for a picture that would look good on the wall by my front door. Yəni deyir ki, I keep and I all nə deməkdir? Bu, yəni gözdə qulaqda olmaq, yəni sağa sola baxmaq da, yəni kimdə varsa. Deyir ki, əgər yəni tapsam belə bir şəkil yaxşı olardı, yəni mənim qapım üçün, yəni bu şəkil yaxşı görünə bilərdi, görünərdi. Ə, yəni bu cavabımız ə, A variantıdır. Ə, B variantında deyir ki, I don't own a picture large enough. Yəni böyük bir şəkil şəklim yoxdur, deyir asmağa piləkənlərin yuxarısına. Burada şəklim yoxdur, yəni ə, buradan danışmır da, yəni məna bunu vermir. C variantında deyir ki, şəklin böyük olması lazımdır. Böyük bö, əksinə bu böyük şəkli istəyirdi. Ona görə C variantı da uyğun gəlmir. D variantında deyir ki, yəni mən de, divarı rənglətməyəm, çünki məsəl deməliyəmmi? Yəni rənglətməkdən də söhbət getmir. E, yəni kiməsə. Sonra E variantı da deyir ki, mən bu orijinal şəkil üçün nə qədər ödəməliyəm? Divarın ölçüsünə görə, divardan danışmır, yəni bu qapıdan danışır. Ona görə A variantıdır cavabımız. Deməli gəldik paraqraf sualına. Paraqraf sualının görürük ki başlığında ə, nöqtələr var. Və bizə sadəcə bu nöqtələrdən sonrakı cümlə lazımdır. Yəni onu doğru şəkildə tərcümə edib ə, ondan əvvəlki cümləni tapmaq olur. Yəni it's a piece of paper listing previous qualifications and experience. Yəni deyir ki, bu kağız parçasıdır. Əvvəlki aliyyətlər və təcrübə təcrübələrin olduğu. Deməli burada nə nə deyir? Bu bir kağız parçasıdır. Aha, ipucu var it. İt deməli burada elə bir sözü əvəz eləyəcək ki, yəni cansız bir şeydir, kağızdır. Deməli biz əvvəlindəki cümlədə ona işarə edən bir sözü tapmalıyıq. E, cavabımız, yəni Cavabdan gedək. Cavabımız E variantıdır. Göndərir ki, many people prepare some documents. Aha, bəzi sənədlər hazırlayırlar. Job interview, yəni iş e, intervyusundan əvvəl keçmişləri ilə bağlı, keçmişləri ilə bağlı sənəd hazırlayırlar. Deməli, burada da nə var? Previous qualification-la -dan danışdı. Keçmiş təcrübələrindən e, təcrübələri ilə bağlı bir sənəd parçası. Deməli, E, e variantımız doğrudur. Gördünüz? Yəni birinci cümlə, ikinci ardınca gələn Ə, tamamlayır. Ə, digər cümlələri oxumağa ehtiyac yoxdur. Oxuya da bilərsiz, amma oxumayıb da yəni belə tapmaq olur. Ə, amma A variantında deyir ki, ə, çox iş başvurularında insanlar yalanlar danışır. Və bütün imtahanlarda, bütün fənlərdən keçdikləri ilə bağlı özlərini elə aparırlar ki, yəni gör keçiblər, amma kəsiliblər deyir. Ə, kəsil, kəsilmiş olan fənləri, yəni imtahanları Yəni bir növ yalan danışır. Burada yalanlarla bağlı davamı gəlmir. Bir variantında da deyir ki, ə, bu, yəni demək olar hər kəs, indi işə başvuran hər kəs ə, must expect to attend an interview-dan interv keçməlidir və bu bir-bir kurikulum ə, onların yəni kurikulumə sahib olub-olmadıqlarını yoxlamaq üçün belədir. Burada da belə bir şeydən danışmır. Yəni ardınca bir kağız parçasıdır dediyi söz yoxdur. C variantı da deyir ki, companies are employing professional ha hə, deyir ki şirkətlər intervyudan yəni intervyu kurs kursdan yəni uyğun bir namizədin ə, seçmək üçün ə, professional bir ə, yəni bu ə, işə götürmə götürənləri ə, işlədirlər, belə deyək. D variantında deyir ki, ə, əgər sən ə, hər hansı bir işdən, yəni qovulmusanssa, çıxmısanssa, onu deyir birlikdə ə, bütün işlərlə birlikdə eyni anda bunu təqdim et. Ə, bu da birləşdir, yəni eyni anda ə, deyərkən onları da əlavə et. Ə, burada belə bir ardınca uyğun gəlmir, yəni elə i variantı ən doğru variantdır. 26-cı testdə ə, drain 11-ci sinif sözüdür. Drain reduce deməkdir. Yəni B variantı uyğun gəlir. 27-ci testdə 9-cu sinif atalaş sözlərindən ibarətdir. You cannot make an omelet without breaking some eggs. Yəni çünlü balıq istəyənin yəni bir ayağı deyək su da olsun. Bu mənaya gəlir ə yəni daha doğrusu balıq istəyənin kuyruğu suda olsun bu mənaya. It is a poor workman. Ə, bu da yəni pis usta alətini günahlandırar mənasına gəlir. No which way the wind is blowing, yəni zərbənin kimdən gələcəyini bilmək, anlamaq. Ə, demək, bunları cümlələrə qoyduqda, yəni tərcümə edib təbii ki, cümlələri Qoymaq lazımdır. E, cavabımız E variantıdır. E variantda the course requires a lot of effort. Yəni bu kurs çoxlu cəhət e, sən tərəfdən istəyir. Deməli bu nə olmalıdır? E, you make an omelet. Buna uyğun gəlir. E, she told me she was going to, deməli before she make. Aha, ani bir ani bir qərar vermədən əvvəl nə etdi? Ürəkçdi bişdi. Yəni e, zərbənin kimdən gələcəyini analiz elədi. Bu da C variantı olur. 3-də də if only everyone uh, would be a member that then the world will be. Aha, deyir ki, əgər hər kəs öz ə, belə deyək, öz səhfini görsə, ə, dünyadır daha da ədalətli yer olardı. Bu da ki, it's for workman who blames his tools. 3-də B. Yəni cavab A variantı. Gəldik 28-ci testə. 28-ci test. Yəni e, məntiqi biraz tərcümə edib tapmaq lazımdı. Yəni düzgün şəkildə, qrammatik şəkildə zamanlarla bağlı testdir ki, my, my plane land at 11:00 tomorrow. Yəni sabah səhər mən təyyarəm 11:30-da. E, yəni gəlir, I am uh, inir, yəni mən I am uh, going to meet my brother at the airport məndir. Uh, Yəni hava limanında qardaşımla görüşəcəm. His plane lands at 10:30 və onun təyyarəsi də 10:30-da enir. Deməli bunun, ə, yəni mənim qardaşım birinci gəlmiş oluqda. Bir, Birincidə deyir ki, my brother's plane will land while I am. Aha, mən də onu gözləyərkən onun təyyarəsi gələcək. Burada gözləyərkən, mən gözləyərkən yox, o məni gözləyərkən olmalı idi. Yəni bir səhvdir tərsənə verilib. Uh, by the time my brother's plane lands, uh, my plane uh, will have landed. Dir ki, mənim qardaşımın təyyarəsi enərkən uh, mənim təyyarəm inmiş olacaq. Burada da əksini deyir. Uh, after my plane lands, my brother's plane will land. Mənim təyyarəm inəndən sonra qardaşımınki enəcək. Burada da yenə səhv deyir, tərsinə deyir. My plane will land while my brother is waiting for me, yani qardaşı məni gözləyərkə mənim təyyarəm gələcək. Bu doğrudur, 4. By the time my plane lands, yani təyyarə minərçənd qardaşım məni gözləməkdə olacaq. Deməli bu da doğrudur. 1-ci, yani qardaşı bunu gözləyir. Yəni qardaşın təyyarəsi gəlir və məni gözləyir. Belə deyək. Ona görə cavabım C variantıdır. 29-cu testdə felin işlənməsi ilə bağlı ə səfor nədir? Remember, stop, forget, ə, regret bitte. Hə burda forget feilləri. Bunlardan sonra həm ing-də işlənə bilər verb ing, həm də infinitive-də işlənə bilər. Ə, demək, əgər o şeyi keçmişə dayanıqlı bir şey, yəni etdiyimizi ə, xatırlayırıqsa, ə uh, bu bu zaman olacaq. Məsələn, A variantında I remember playing with my friends in the garden when I was a student. Yəni ə, uşaq olar kən, şagird olar kən bağda dostlarımla oynadığımı xatırlayıram. Deməli, bu uşaq olanda oynayıb. Keçmişdən elə bil ə, olan bir prosesdir. Ə, bu mənada deməli gerund işlənər. Etdiyi şeyi idi ed bardı. Onu xatırlayırsa, remember plus verb ing işlənir. He variantında I stopped smoking after the doctor said my lungs weren't as healthy as they used to be. Dir ki, həkimin yəni dediyindən sonra siqareti tərk etdim. Deməli siqareti çəkirdim, siqaret çəkməyi tərk etdim. Ə, bu da stop ing olacaq. Grant. Sonra deyir ki, I forgot meeting her friends last year. Yəni keçən il, dostlar onun dostları ilə görüşdüyümü unutdum. Deməli keçən il olub proses görüşüb. Görüşübsə görüşdüyümü unutdum. Deməli prosesi icra etmişəm. Ona görə Gerald-dan verməliyəm bunu. Və doğrudur C variantı. D variantında deyir ki, I regret to tell you that you couldn't. Yəni burada deyir ki, yəni üzgünəm, deməyə üzgünəm ki, sən keçməmsən. Bu doğrudur. Regret to tell bu mənada ə to ilə işlənir. Amma i variantı səhvdir. I will never forget to share your sharing my first secrets with her deyir ki, birinci sirlərimi onunla paylaşdığımı heç vaxt unutmayacağam. Deməli, paylaşıb artıq. Paylaşdığımı ə, unutmu, paylaşacağımı yox, paylaşdığımı unut unutmayacağam, unutmuram. Ə, ona görə olmalı idi share sharing olmalı idi to share şey paylaşacağımı unutmuram. Yəni hələ bunu icra etməyib deməkdir. Amma burada deyir ki first secrets, yəni birinci ilk, eee, yəni sirlərimi. Demək nə olmalıdı? Ink olmalıdı. Sonra 30-cu test dialoqdur. Aha, dialoqda belə bir uzundur. Eee, və deyir ki, Mary nə deyir? Bütün unitləridir. Bütün həftəni yəni unitləri oxumaqla keçirdim. Amma imtahanda axırınca unitlərdən heç bir sual da düşməmişdi. İndi Sandra nə deməlidir ki, ardınca gələn sualı tamamlasın. Ardınca deyir ki, when did it happen? Bu nə zaman baş verib? Aha, Sandra elə bir şey deyir ki, bu ardınca deyir ki, nə zaman olub? Sandra deyir ki, ola bilərsən keçən həftə, yəni sən xəstə idin, yəni gəlməmişdin dərsə. O vaxt olub. Deməli, cavabdan gedək. Cavabımız A variantındadır. The teacher said we were responsible only for the first two chapters. Yəni müəllim dedi ki, biz yalnız ilk birinci, yəni ilk 2 unitdən elə bil ki məsuliyyət daşıyırıq, ondan düşəcək də. Yəni ona hazırlaşıb imtahanda onunla bağlı suallar düşəcək. Bu da Mary də deyir ki, nə zaman deyib də. Yəni nə zaman olub? Yəni nə zaman dedi müəllim onu? Sandra da deyir ki, keçən həftə sən xəstə idin, gəlməmişdin o vaxtı. Yerdə qalanları tərcümə eləsək, uyğun gəlməyəcək. Məsələn, B də deyir ki, çoxlu suallar var idi, amma sən anlamadın deyir. Test edərkən çoxlu suallar var idi amma ardınca gəlmir. O sonra C deyir ki, müəllim bizə detallı informasiya vermişdi, yəni imtahanda o çapdır haqqında yəni ə, detallı informasiya vermişdi, detallar vermişdi deyir. Sonra when did it happen? ardınca yəni gəlmir, uyğun gəlmir deyək. D variantında da deyir ki, we were going to take our final a ah, gələn həftə deyə bilərik imtahanı amma imtahanı veriblər artıq y variantında da deyir ki çoxlu şagirdlər kəsildi eyni səbəbə görə yəni bir dənə tamamlayan a variantıdır 31-ci testdə conditional test idi conditionalla bağlı deməli şərt sorry hə şərt budaq cümlələri ilə bağlıdır Demək burda cavabımız B variantıdır. Səf istəyir bizdən. Səf B-nin nə üçündür ki, he would be alive now if he ə, had ə, given up drinking alcohol and smoking cable. Əgərdir o alkoholu ə, və ya yəni, siqaret çəkməyi, içkini tərk etmiş olsaydı, indi yaşayardı. Burda mix conditional var. Nədan bilmək olur? Demək, burda ikinci növlə 3-cü növün qarışığıdır. Ona görə if-dən sonra if uh, had given, had plus verb3 olmalı idi. Aha. Gəldik. Yəni burada b oldu cavabımız. Uh, 32-ci testə gəlirik. 32-ci test relativlə bağlı sualdır. Yəni bizdən istəyir incorrect variantı tapmaq, yəni səhv variantı tapmaq istəyir. Demək səhv variantımız B variantıdır. Niyə görə bunlar səhvdir? Əgər ismin yanında təyinici sözü varsa, təyinici varsa, o zaman onu biz verməliyik vergül arasında. Yəni bu non essential essential məsələsidir. Ə bu ilə bağlı bir videom var YouTube-da, bunu da izləyə bilərsiniz. Yəni burada birinci də vergül olmalı idi. This red pen which is on the table belongs to me. Elə bil burada əlavə bir informasiya verir. Ona görə bunu vergül arasında qoymalıyıq və biz nə demişdik? Vergüllər nə zaman işlənir? Yəni isim məlumdursa, təyin edicisi varsa, yəni orada bir dənə isimdən söhbət gedir, bir dənə əşyadan söhbət gedir o, o anda. Ona görə onu vergüllə verməliyik. Məsələn ikidə the woman at the shop who gave my son a sweet was friendly. Yəni baxın the woman at the shop burada təyin edicisi var. Yəni prepositional ifadə onu təyin edir qadını. Deməli müəyyəndir. Artıq bu vergüllə vergül hissəli, yəni əlavə məlumat verir. Bu doğrudur üçdə də table in the kitchen vergüllü olmalı idi bu which we usually have our breakfast. Yenə burada e, table-dan sonra prepositionlu söz gəlib onun təyin edir. Yəni table in the kitchen mətbəxdəki stol. Və vergüllü hissədə ona aid, yəni bir əlavə fikir ifadə edir. Ona görə vergül qoymalı idi, qəşət idi burada. 4-də isə milk which is vital for people. Belə deyək də, de. <coughs> ümumi bir fikir deyiriksə, ümumi əşyalar haqqında. Burada verməlik, e, vergül. Milk which is vital for people of all ages. Deməli bu əlavə bir fikirdir, ona görə vergüllə. Should be boiled well. Mhm. Mm 5-də də əgər anamız, atamız deyirikdə, myfa da, myma da deyiriksə, bunları da vergüldə verməli. Çünki bir dənə anamız var, bir dənə atamız var. Bir dənə olan şeyləri, ümumi olan şeyləri, təyinicisi olan isimləri, deməli nədə veririk? Virgül arasında veririk. Bu qaydamızdır. 5 e, də doğrudur. Yəni 1 3 4 səhvdir. 33-cü testdə düzgün adverbil clozu tapmaq bizdən tələb olunur. Demək, bütün cümlələrdə Əzi, əzin ə, yəni fərqli şəkildə budaq cümlə yaratmasına dair testdir birinci. As there is no cure for. Ha, onun deyir ölkədə, ölkəsində xəstəliyinə çarəsi, müalicəsi olmadığına görə o Amerikaya gedəcək. Yəni burada nədir? Cause səbəbdir. Nə səbəbə? Deməli burada səbəb budaq cümləsidir. Yəni 1 olur C. 2-də are fighting each other the teacher came into the class yani deyir ki bir-birləri ilə savaşarkən müəllim içəri girdi nə zaman deməli bu zaman e, budaq cümləsidir 2b sonra 3də sifət üstəgəl əz varsa sifət üstəgəl s bu deməli olur concession concession ziddiyyət bildirir. Yəni ki the carstim initially yani birinci bizə maşın bahalı görünsə də biz onu ala bildik. Deməli ziddiyyət var. 3 olur D variantı. 4-də də əzif varsa, deməli bu mannerdur. as if she were mad, yəni dəli olmuş kimi gülürdü. Nə tərzdə? Yəni manner bildirir. Ah, deməli 1C, 2B 3D 4A, yəni B variantı. 33 B. Gəldik 34-cü testə. 34-cü test də article testidir. Cümlələr çox uzun olduğu üçün ya yəni ekranı böyüdürəm, gah balacalaşdırıram. 34-də demək cavabımız B variantıdır. Burda zənciburda, yəni ölkə adı artikl olmaz. Camellia burda tərcümə edib görürsüz ki, voycdan səfərdən danışır. Bu Camellia burda gəmi adıdır. Gəmi adıdırsa onun, onun qarşısında, yəni z olmalıdır. Bad weather-ın qabağında, yəni z ol, heç bir artikl olmur. Ümumiyyətlə o da qarşısında sifət gəlsə belə orada e artiklı ya ala bilməyən isimlərdəndir. Amma the waza ola bilər. Müəyyən bir havadan söhbət gedirsə, təbii ki, waza işlədə işte biləcəyik. Amma e olmaz. Burda sadəcə ə, yəni heç birisi ə, boşluq olmalıdır. Most of the passengersdəki most ə, yəni sərnişinlərin əksər hissəsi deməkdir. Bu da artiklsız. Ona görə cavabımız B variant. 35-ci testə gəlirik. Demə 35-ci testdə sifətin sıralanmasıdır. Demək, sif sifətin sıralanmasında təbii ki dostsa komp deyək, bu ə, düsturla gedəcəyik. Bu da ki, hansı variantda var? C variantında var. D, yəni three determinə, yəni say deyək də, determinədir. Nice opinion, the big size, the new HD uh, polka dotted shaped school a purpose. The um. geldi, uh, the Video dayandı, elə bilik. 38-ə cavab demək C oldu. Should have not uh, left, yəni bu səhvdir. Shouldn't have left olmalı idi. Deməli 39-cu testdə um, icbar növlərlə bağlı, yəni causative-in işlənməsi ilə bağlı testdir. Burada səf fikri istir, yəni səf cümləni istir. Cavabımız E variantıdır. Uh, niyə görə E variantıdır? I am having her educated in best schools, yəni mən onu yaxşı məktəblərdə uxuddururam. Bu mənada have-dən sonra plus somebody plus verb3 düsturudur. Bu verb3 burada məkül məna bildirir, məkül məna bildirir. Yəni yaxşı məktəblərdə uxuddururam onu. Ona görə cavabımız i variantı. İndi yəni siz deyə bilərsiniz ki, bəs bu düstur varmı? Bəli, var. Yəni adətən somebody-dən sonra biz verb yazırıq. Yəni tovsuz məsələr yazırdıq. O nə zamanı idi? O ə, sadəcə məlumdur. Yəni məsələn, mənim bacıma qabları yudurturam. Yəni bacıma yudurturam. Bu deməli məlumdur. Amma bu bizim cümlədə, yəni mənim qurduğum testdə, burada isə məculluq var. Yəni onun təhsil ə, almasına, yəni təhsili başqa bir adam verir. Ona görə verb üç olmalı idi. I am having her educated in school olmalı idi. Bu ə digər variantlarda da gəlin baxaq. I'll have my assistant call for an appointment. Bu da my assistant call eyni mənaya gəlib ə, çıxır. Sonra my son driving eyni qaydadadır burada da verb-ü çıxdırması, yəni tərcümə etsəs görərsiz ki, ə bu məculluğa gəlib çıxır. Eyniylə he his best friend had his best friend hit by strangers, ə, yəni yad insanlar tərəfindən. Mm, sonra the patients walking in belə hətta deyək, D variantında da mümkündür. Yəni ə, verb ing-lə də işlətmək olur. Sonra 40-cı ən axırıncı testə gəldik. Deməli 40-cı test 11-ci sinif, e, yəni sözlərinə aiddim. Sözləri gəlin birinci tərcümə edək. Think outside the box, e, yəni fərqli bir pəncərədən, fərqli bir baxış e, bucağından baxmaq, düşünmək, yəni başqa bir perspektivdən baxmaq bu kimi. Sonra e, go viral demək burada nədir? Tez yayılın, yəni internetdə yayılmaq, sürətlə yayılmaq, məsələn, video olur, məsələn, yayılır. Uh, sonra keep uh, an eye on yani göz qulaq olmaq demək idi take uh, something for granted um, yani dəyərini qiymətini bilməmək bu mənada uh, sonra get involved in daxil edilmək daxil olmaq uh, burada da she goes on to urge companies to think outside the box and challenges the old ways of working Və burada olacaq tərcüməyə əsasən think outside the box, yəni o şirkətinin daha geniş düşünməyə, yəni daha fərqli baxışdan düşünməyə və köhnə iş üsullarını dəyişməyə dəyək çağırır. Ona görə cavabımız A variantı. Deməcə cavabları da burada aşağıda yazmışam testin cavablarını. Ümid edirəm ki, bu sınaq ilə siz yəni bildiklərinizi təkrarlədiniz, bilmədiklərinizi də öyrəndiniz. Sağ olun.